Avqustun 13-ü səhər saatlarında Quba-Qusar yolunda yol nəqliyyat hadisəsi baş verib. Belə ki, Quba rayonunun Digah kəndi ərazisində sürücü Ravil Mahmudovun idarə etdiyi Temsa markalı sərnişin avtobusu yoldan çıxaraq aşıb. Baş verən hadisə ilə əlaqədar olaraq təbibin tabeliyində fəaliyyət göstərən Quba rayon mərkəzi xəstəxanasına 15-i böyük, 4-ü az yaşlı olaraq 22 nəfər yerləşdirilib. Xəstəxanadan verilən məlumata görə hazırda tibb müəssisəsinin təcili tibbi yardım şöbəsində qəzada xəsarət alan vətəndaşlara tibbi xidmət göstərilir. Vəziyyətləri qənaət bəxş olaraq qiymətləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə hadisə yerinə dərhal polis əməkdaşları cəlb olunub. Faktla bağlı Quba rayon polis şöbəsinin istintaq bölməsində araştırma aparılır.